Salam, sizlə Nağir Rəhimovdur. Dinləyicilərimizdən birindən mesaj gəlmişdi ki, rayon qeydiyyatı ilə imtahan harda verilməlidir? Mesaj pozuldu, amma bu çox adamlar verdiyinə görə məsləhət verim. Rayon qeydiyyatında olan insanlar rayonda imtahan verməlidirlər şəkilçilik vəsifəsini almaq üçün. Amma bir istisna var ki, əgər siz Bakıda qeydiyyata düşə bilsənsiz, onda Bakıda müəyyəti qeydiyyata düşə bilsənsiz, Bakıda imtahan verə bilərsiniz. Bunun üçün nə etmək lazımdır? Yaxın bir tanış qohum, hansiki evinin ə, deməli kubçası var belə bir şahadatnə məsəl var, onun evinə siz qeydiyyata düşə bilərsiniz. Bu məsələnin çətinliyi ondan ibarətdir ki, addadan qohumlar, tanışlar, qorxurlar, kimisə evlərinə qeydiyyata salmanın qorxurlar ki, sonra başları ağrıyar. Amma belə yaxın adamınız varsa, siz müvəqqəti qeydiyyata düşə bilərsiniz. Onda siz Bakıda imtahan verə bilərsiniz. Bundan başqa Bakıda avtomektəbə yazılıb rayonda imtahan vermək mümkündürmü? Bəli, Bakıda avtomektəbə yazılmaq olar, amma tey imtahanı rayonda da verməyə olar. Ancaq məktəbin sənədlərinə alandan sonra siz deməli xırdalanda yol polisinə getməlisiniz və orada rayonda imtahan vermək üçün həmin sənədlərə bir möhür vurdurmalısınız. Bundan sonra siz rayonda imtahan verə bilərsiniz. Diqqətinizə görə çox sağ olun.